19-20 sentyabr tarixlərində ordumuzun keçirdiyi antiterror əməliyyatından sonra azad edilən Xocalıda ərzaq ambarları tapılıb. Ekskluziv fotonu Bez Tarmozov kanalı paylaşıb. Bildirilib ki, Xocalıdakı ambardan kisələrlə erməni istehsalı un tapılıb. Qarabağın müxtəlif ərazilərində belə un ərzaq ambarlarının olduğunu, lakin keçmiş separatçı rejimin aclıq şousu yaratmaq üçün onları gizlətdiyi deyilir. Sözü gedən fotonu Telegramda paylaşan erməni orada ikən qarğıdalı ununa möhtac qaldıqlarını, əslində isə ambarların dolu olduğunu yazıblar. Bu, keçmiş separatçı rejimin Qarabağdakı erməniləri girovluqda saxladığının növbəti sübutudur.